Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiya Liberal Demokrat Partiyasının lideri, Rusiya Dövlət Dumasında eyni adlı fraksiyanın rəhbəri Vladimir Jirinovski bugün yerli vaxtla 10:45-də vəfat edib. Bu barədə Mass Telegram kanalı xəbər yayıb. Bildirilir ki, 75 yaşlı siyasətçi bir gün əvvəl komaya düşüb. Onun komadan ayılmadığı deyilir. Senator Aleksandr Poryushkin də xəbəri təsdiqləyib.